zaten. Belə bir tədbirin tədris müəssisəsinin iştirakı ilə həyata keçirilməsi həddən artıq vacibdir. Çünki tədris öncüldür, tədris bilavasitə millətin deməli, lokomotiv rolunu oynayan amildir. Digər tərəfdən də belə bir tədbirin keçirilməsi burada təhsil alan tələbələrin vətənpərvərlik ruhunun qalxması, bilavasitə onlar hər dəfə o tənəffüslər vaxtı bu bağa baxanda onların şəhidlərin adına olması, şəhidlərin ruhunu hər an yad eləməsi, onlar istər istənməz mən deyərdim ki, orada yeni ruh yaradacaq.